Bakıda 12-ci Beynəlxalq Təhsil və Karyera sərgisi açılıb. Uşaqların gələcəyinə sərmayə cəvzi ilə təşkil olunan sərgidə 12 ölkədən 135 təhsil müəssisəsi və şirkət iştirak edir. 12-ci Beynəlxalq Təhsil və Karyera sərgisində təhsil sahəsindəki son innovasiyalar və nanotexnologiyalar nümayiş etdirilir. Təhsil Nazirliyinin dəstəyi və Caspian Event Organizer şirkətinin təşkilatçılığı ilə keçirilən sərgidə Azərbaycanla yanaşı Almanya, Rusiya, Türkiyə, Singapur, Fransa, Belarus, Litva, Macaristan, Çexiya və digər ölkələrin ali təhsil müəssisələri təmsil olunur. Təhsil Naziri Ceyhun Bayramov sərginin ölkəmizdə bu sahədə həyata keçirilən islahatlarının tərkib hissəsi olduğunu dedi. Bu sərgi daxilində Təhsil Nazirliyinin pavilyonu və Təhsil Nazirliyi tərəfindən həyata keçirilən layihələr xüsusi kifayət qədər böyük bir hissəsini təşkil edir və burada həm təhsil alanlar, həm təhsil müəssisələri və biznes dünyasının nümayəndələri üçün hesab edirik ki, kifayət qədər uyğun bir danışıq, çərçivə, fikir mübadiləsinin aparılması bir platforması rolunu oynayır. Sərgi çərçivəsində ziyarətçilər bakalavr, magistratura, aspirantura, eləcə də ikinci ali təhsil və MBA proqramı ilə bağlı çoxsaylı layihələrlə tanışlıq imkanı qazanıblar. Məsələn, Azərbaycan Texnologiya Universiteti UTK nəzəri elmi potensialı ilə yanaşı, müəllim və tələbələrin yeni adda hazırladıqları yeyinti və yüngül sənaye məhsullarını təqdim edir. Universitetin texnoparkında hazırlanan yeni növ məhsulların bir çoxu artıq patentləşdirilib. Bir qismi isə son hazırlıq mərhələsindədir. Bunlara daxildir şəraplar, çörəklər, ayaqqabılar, köynəklər və xalçaları mən qeyd edə bilərəm. Və bütün bu məhsullar Azərbaycan Texnologiya Universitetinin texnoparkında həm tələbələr, həm professor müəllim heyəti tərəfindən sıfırdan hazırlanır. Alagöz və Qaragöz adı altında şəraplarımız var ki, bunlar artıq patentləşdirilib. Universitetdə ilk dəfə heyvan mənşəyi olmayan süd məhsulları hazırlanıb. Eləcə də barmaçılığa yeni elmi töhfələr verilib. Mingəçevir Sənaye Parkı ilə tekstil sahəsində əməkdaşlığa başlanılıb. Sərgidə dünyanın aparıcı təhsil ocaqları da təmsil olunur. Bir neçə ölkənin isə milli pavilyonu təqdim edilir. Onlardan biri də Rusiyadır. Bizim assosiasiya sərgidə Rusiya təhsil müəssisələrinin birgə pavilyonunu təşkil edib. Hansı ki, Rusiyanın aparıcı universitetləri bu bölmədə təmsil olunur. Sərgi vasitəsilə Rusiyanın 16 təhsil müəssisəsi haqqında məlumatlar əldə edə, həmçinin əməkdaşlıq qurula bilər. Sərgidə müxtəlif ali təhsil müəssisələri ilə yanaşı dil kursları da təmsil olunur. 20 ilə yaxın xaricdə təhsil və dil kurslarını həyata keçirən Selt College-in Bakıda, 10 İstanbulda isə bir filialı fəaliyyət göstərir. Biz Cambridge-in Azərbaycanda rəsmi İngiltərə hazırlıq və imtahan mərkəzi olaraq bizdə hazırlıq keçən tələbələr hər 3 dəstən bir artıq onların tədris keçdiyi nəticələri yoxlanılır. Və bu yoxlanışlar da hamısı şəffaf şəkildə elektron formatda gedir. Və hər bir valideyn artıq uşağın sığıltı göndərərək təhsil almağa evində rahat ola bilər ki, doğrudan da onun evladı ingilisini öyrənəcək. 3 gün davam edəcək sərgi çərçivəsində müxtəlif təqdimat və seminarlar da keçiriləcək. Surxayət Əkişiyev, Taliyə Yolçiyev, Lalə Məmmədova, Xəbərlər.